Bir müddət öncə insult keçirən məşhur meyxanaçı Ağa Kərimin səhhətində dəyişiklik yoxdur. Bunu Nikola açıqlamasında sənətçinin yaxın dostu Ağa Mirzə Məmmədov deyib. Onun sözlərinə görə, sənət dostunun səhhətində heç bir irəliyiş yoxdur. Səhhətində nə irəliyiş var, nə də geriləmə. Həkimlər müalicəsini yazır, ev şəraitində müalicə olunur. Artıq yanına tez-tez getmirəm, danışa bilmir. Yanında olanda hiss edirəm ki, söhbət etmək istəyir. Amma nitqində problemlər olduğunda fikrini çatdıra bilmir. Kərimin yataqdakı halını görmək mənə ağır gəlir, deyə o bildirib.